Salam, 24 News televiziyasının efirində xəbərlər informasiya buraxılışıdır. Beləliklə, bugünə olan xəbərlər proqramını sizlərə mən Azər Məmmədov təqdim edəcəm. Ölkə prezidenti Salome Zurabişvili ABŞ-ın New York şəhərində BMT Baş Assambleyasının 74-cü sesiyasında çıxış edib. Prezident çıxışı zamanı bir çox nüanslara toxunub. Zurabişvili Gürcüstanın müstəqillik əldə etdikdən bugünə dək üzləşdiyi çətinliklər və nailiyyətlər barəsində dünya ictimaiyyətinin diqqətinə çatdırıb. Ölkə prezidenti qeyd edib ki, müstəqillik əldə etdiyi 28 il müddətində Gürcüstan bir çox şoku və dəyişikliyi bir arada yaşayıb. Dövlət başçısı qeyd edib ki, yaşadığı çətinliklərə baxmayaraq, kiçik bir ölkə olan Gürcüstan demokratik bir dünya ölkəsinə çevrilib. Ölkə iqtisadi və sosial olaraq inkişaf edir və bölgədə sabitlik simvoludur. Biz az saylı xalqıq, ancaq həmrəliyin vacibliyini yaxşı başa düşürük. Zurabişvili həmçinin Gürcüstanın beynəlxalq sülhün qorunması üçün atdığı addımlara da diqqət çəkib. Gürcüstan Əfqanıstanda, Mali və Mərkəzi Afrikada sülh məramlıların fəaliyyətində iştirak edir. Həmin ölkələr bizdən coğrafi olaraq uzaq olsa da, onların problemləri bizim üçün də yad deyil, deyə prezident bildirib. Həmçinin prezident qlobal təhlükəsizliyin müdafiəsi bütün dünyanın hədəfi olmalıdır, deyə bildirib. Ölkə başçısı çıxışında Gürcüstanın müharibələrdən əziyyət çəkdiyini də qeyd edib. Müharibə və konfliktlər bizim tariximizin bir hissəsinə çevrilib. Əsrlər ərzində Gürcüstan çoxlu sayda işğalçı ilə üzləşib. Bizim ərazilərimiz əsrlər boyu başqa-başqa qüvvələr tərəfindən işğala məruz qalıb. 2008-ci ildə biz daha bir işğala məruz qalmışıq. Ərazilərimizin 20% Rusiya tərəfindən işğaldadır. Mən Abxaziya və Çıxınvali regionunda yaşayan vətəndaşlarımızın adından danışıram. Onların hüquqları tez-tez pozulur. İnsanların azad hərəkət hüquqları demək olar ki, məhdudlaşdırılıb. Dünyaya xəbərdarlıq etmək istəyirəm ki, işğal altındakı Abxaziya bölgəsində Abxaz dili və identliyi məhv olmaq təhlükəsi ilə üz-bə-üz qalıb. Məcburi şəkildə köç edən 10 minlərlə soydaşımızı öz ata-baba yurtlarına qayıda bilmirlər. Bizlər işğala tolerantlıq şəkildə cavab vermişik. Ötən il ölkəmiz 1 milyon 500 min rus turisti qəbul edib və heç bir insident də turistlərə qarşı baş verməyib, deyə prezident Zurabişvili bildirib. Avropalı Gürcüstan partiyasının lideri David Pakradze isə prezident Salome Zurabişvilinin BMT Baş Assambleyasındakı çıxışını şərh edərək ümumi və nəticə verməyən bir çıxış olduğunu qeyd edib. Müxalifət lideri bildirib ki, Salome Zurabişvili Rusiyanın işğal faktı haqqında daha çox danışmalı idi. Bu çıxış Gürcüstanın probleminin BMT qarşısında qaldırılmasına bəs etmədi, deyə Bakradze qeyd edib. Bugün parlamentin komitə iclasında deputatlar əlbəyaxı olublar. Parlamentin hüquq məsələləri üzrə komitə iclasında deputatlar arasında fiziki qarşıdurma yaşanıb. Müstəqil deputat olan Eka Beseliya, hakim partiya Gürcü Arzusunun deputatı Vano Zardiyaşvilinin üzünə zərbə indirib. Tərəflər arasındakı qarşıdurma Vano Zardiyaşvilinin Eka Beseliya yönləndirdiyi atmacadan sonra baş verib. Hisslərini cilovlaya bilməyən Beseliya, Vano Zardiyaşviliyə fiziki təzyiq göstərərək ağzına şillə ilə vurub. Hadisədən sonra uzun bir sözlü mübahisələr davam etdiyindən komitənin icrası müvəqqəti olaraq dayandırılıb. Qeyd edək ki, Hüquq Komitəsinin bugünkü iclasında deputatlar Ali Məhkəmənin hakimliyinə namizədlərindən biri olan Miranda Eremadzeni dinləyiblər.
Bugün Marniyol rayon Xancqazlı kəndinə təbii qaz verilib. Mavi yanacağın açılış mərasiminə Azərbaycan Dövlət Neft Şirkətinin prezidenti Rövnəq Abdullayev, Sokar Georgiyanın rəhbəri Mahir Məmmədov, Sokar Georgiya qazın rəhbəri Azər Məmmədov, Kvemo Kartli qubernatoru Şota Rixviyaşvili, yerli bələdiyyə rəhbərliyi və nümayəndələri iştirak ediblər. Mavi yanacağın açılışını edən rəsmilər daha sonra kənd sakinlərini təbrik ediblər. Vətəndaşlar isə bu günün onlar üçün çox önəm daşıdığını bildiriblər. Qeyd edək ki, Xancqazlı kəndində bu gün 127 ailəyə təbii qaz verilib. Sağ olun. Çox sağ olun. Çox sağ olun. Gəlin gəldi. Bir dəqiqə mən. Məlim, bir dəqiqə. Uzun ömür verilsin, çatdır. Elə olsun. Sağ olun. Sağ olun. Sağ olun. Tarixi bir gündür bizim el üçün, bizim kənd üçün. Həm təbiətin canı dincəldi, həm bizim özümüzün canımız dincəldi, qadınlarımızın canı dincəldi. Odun qırmaqdan, təbiəti yararsızlaşdırmaqdan canımız dincəldi. Həm təbiətin canı dincəldi, həm bizim. Yəni, yaşıllığımız indən belə yaşıllaşdırmaq böyük artacaqdır. O da oksigenin zənginləşməsinə nail olacaq. Allah canınız sağ eləsin. Minnətdarıq. Bu gün tarixi bir gündür bizim xalq üçün. Xancqazı xalqının adından mən, Səfərov Fəxrəddin, öz minnətdarlığımı bildirirəm. Həmi Sokara, həmi yerli təşkilata. BMT Baş Assambleyasının 74-cü sessiyası çərçivəsində ölkənin Xarici İşlər Naziri David Zarkalyani və Azərbaycanın Xarici İşlər Naziri Elmar Məmmədiyarovla görüş keçirilib. Görüşdə nazirlər iki ölkə arasında mehriban qonşuluq şəraitində inkişaf etdirilən qarşılıqlı faydalı tərəfdaşlıq münasibətlərinin məmnunluğu doğurduğunu ifadə ediblər. Nazirlər Azərbaycan və Gürcüstan arasında dövlət sərhədinin delimitasiyası və demarkasiyası üzrə müvafiq dövlət komissiyalarının fəaliyyəti barədə də fikir mübadiləsi aparıblar. Dövlət sərhədinin delimitasiyasının qısa müddətdə yekunlaşmasında hər iki nazir maraqlarını ifadə ediblər. Nazirlər həmçinin bir sıra regional məsələləri də müzakirə ediblər. Rusiyanın Xarici İşlər Naziri Sergey Lavrov Gürcüstanın NATO-ya daxil olması ilə bağlı bir maraqlı fikir bildirib. O qeyd edib ki, əgər Gürcüstan NATO-ya qəbul edilərsə, Moskva müharibəyə başlamayacaq. Amma alyansla münasibətlər ciddi şəkildə pozulacaq. O qeyd edib ki, müharibəni biz başlamayacağıq. Bu, mənim sizə vədimdir. Bununla belə bizim NATO və öz prioriteti olaraq alyansa üzvlüyü elan edən ölkələrlə münasibətlərimiz pozulacaq deyə bildirib. Sergey Lavrov həmçinin Gürcüstanla Rusiya arasında birbaşa uçuşların dayandırılmasına da münasibət bildirib. Lavrov qeyd edib ki, mən Gürcüstana uçuşları yəqin ki, bərpa edərdim. Birbaşa avia uçuşların bərpa olunması düzgün olar. Gürcüstan əhalisinin əksəriyyəti ölkə parlamentində pravoslav parlamentlər arası assambleyanın toplantısı keçirilən zaman orada baş verən ədəbsizliyin təxribat xarakterli olduğunu yaxşı başa düşüblər. Gürcüstan parlamentində razılaşdırılmış prosedurdan başqa heç nə baş verməmişdi. Mən hər zaman Gürcüstanla dostluq etməyimizin tərəfdarı olmuşam. Nazir onu da bildirib ki, Rusiyanın Gürcüstana 2019-cu ilin yayı üçün vizaların ləğvi ilə bağlı qərarı da demək olar ki, hazır idi. Bu qərar asan olmadı. Onun hazırlanması proseduru məlum səbəblərdən çətinlik yaranırdı. Lakin yekun olaraq Vladimir Putin qərar qəbul etdi ki, xalqlar təmasda olsun, əlaqələr qurulsun, turizm inkişaf etsin. İyun ayında baş verənlər əlbəttə ki, bütün prosesi geriyə atdı. Qeyd edək ki, Rusiya və Gürcüstan arasında birbaşa avia uçuşlar bu ilin iyulun 8-dən etibarən dayandırılıb.
Marneolo rayonunda demək olar ki, son zamanlar kazinoların sayı günü-gündən artır. Yaranan bu vəziyyət isə vətəndaşları, xüsusən də valideynləri heç də ürəyincə deyil. Bu azmış kimi artıq rayonda məktəblərin bir addımlığında məhz kazinoların reklam löhvələri asılır. Bu isə valideynlərin sözlərinə görə yeni yetmə uşaqların erkən yaşda bu cür pis vərdişlərə dəvət olunması kimi qəbul etmək olar. Bu məsələ ilə bağlı mənim fikrim odur ki, belə reklamlar təhsil məktəblərinin qabağında olmağı uşaqlar üçün çox pisdir. Onların elminə çox mənfi təsiri var. Belə reklamlardansa, uşaqlara belə reklamlara maraq artırmaqdansa, uşaqlara idman maraq artırmaq lazımdır. Elm barədə, irəliləyiş barədə, texnologiya barədə maraq yaratmaq lazımdır. Çünki bu dövlət üçün çox müsbət xüsusiyyətdir. Bildiyiniz kimi reklamla bağlı qanun var və reklamla bağlı qanunda təbii ki, dəyişikliklər tam biz bildiyimiz formatda həyata keçməyib. Yəni məktəblərdən, uşaq bağçalarından və medianın binasından bunların hamısı 100 metrodan aralı olmalıdırlar. Amma biz görürük ki, Marneoli munisipalitetində öz başınalıqdır. Düz məktəbin, 5 nömrəli məktəbin önündə bir 20 metroluğunda qumarla bağlı reklam lövhəsi asılıb və eyni zamanda oradan aşağıya doğru gəlsək 3 nömrəli məktəbin yanında, yəni uşaq bağçalarına yaxın və məktəblərə yaxın yerlərdə bunlar olmamalıdır. Qumarxanalar Marneolinin mərkəzi küçələrindən, məktəblərin yanından götürülsün, uzaqlaşdırılsın ki, ən azından bizim məktəbli evlatlarımız bu qumarxanaları nə görməsinlər və nə də onlara doğru meyil salmasınlar deyə bunları götürmək lazımdır. Pis şeydir də elə şeylər. Yəni nə pisliyi var da uşaqlar üçün? Uşaqların gələcəyinə hansı təsir ola bilər? Qumar onun vaxtı, nə bilim, siqaret çəkməz hamısı onların pis, nədir uşaqların? Çox təsirlər olsun ki, bugün biz bizim rayonumuzda bizim gənclərimizi təhsilə, bizim gənclərimizi sağlam həyata və daha düşüncəli, daha gözəl işlərə çağırıcı edən bir bannerlər görə bilmirik. Və təəssüflər olsun ki, bunun qarşılığında əksinə olaraq bizim gənclərimizi həm maddi, həm mənəvi çətinliklərə sürükləyən bir bannerlər görürük, kazino bannerlər görürük. Əsasən də buna öz münasibətini bildirməməsidir bizim bugünkü rayon meriyasının, bizim bugünkü özünü idarə etmə orqanlarının. Çox təəssüflər olsun ki, onlar tərəfindən heç bir reaksiya verilmir. Və pisləyirəm, əlbəttə ki, bunu pisləyirəm, bu bizim gənclərimizin, nəinki gənclərimizin, eyni zamanda bütün yaş təbəqəsinə aid olan insanlar üçün təhlükədir, bizim gəncliyimiz üçün təhlükədir və belə bir obyektlərin bizim Marneolimizdə olması gələcəkdə çoxlu fəsadlar törətməyə öz yerini tapacaq. Və sonda, son aylar ərzində ölkəmizdə dolların məzənnəsi demək olar ki, hər gün bir səviyyədə qarşımıza çıxır. Bugün isə dollar öz rekordunu demək olar ki, təzələdi. Belə ki, ABŞ dolları milli valyuta olan lariyə nisbətən yenidən bahalaşdı. Milli Bankın sentyabrın 27-sinə müəyyən etdiyi rəsmi məzənnəyə əsasən, 1 ABŞ dolları 2,98 lari təşkil edəcək. Bugünkü məzənnə ilə müqayisədə ABŞ dollarının qiyməti 0,71 tetri bahalaşıb. Bu qədər əziz tamaşaçılarımız. Bugün olan xəbərlərimiz burada yekunlaşır. Sonda sizə hava haqqında məlumatı və valyuta məzənnəsini təqdim edirik. Sağ olun, salamat qalın. Gələn həftənin birinci günü görüşmək ümidi ilə.